Bilirsiniz ki, bir neçə ay əvvəl paylaşmışdıq ki, artıq YouTube kanalımızın formatını dəyişərək, burada təkcə IELTS fokuslu yox, həm də digər şəxsi təcrübələrimi sizinlə bölüşə biləcəyim faydalı videolar paylaşmağa qərar vermişik. Bugünkü videom isə son zamanların ən aktual mövzularından və ən aktual suallarından birini cavablandırmaq üçündür. Belə ki, motivasiya. Son zamanlar ümumiyyətlə motivasiya və disiplin haqqında çox danışılır və biz də çox danışmışdıq və dediyimiz ən önəmli məqamlardan biri o idi ki, motivasiya şişirdilmiş qavramdır və disiplin daha önəmlidir. Mən hələ də bu fikrin üstündəyəm, amma bir şey unutmayaq ki, bəzən bizi hərəkətə keçirən həmin o qüvvə motivasiyadır. İstənilən bir şeyi daha sevgi ilə, daha şövqlə belə deyim etməyimiz üçün və daha yaxşı nəticələr əldə etmək üçün motivasiya da ən az disiplin qədər önəmlidir. Ona görə bugünkü videomuzun adını How do I get motivated? My experience, my story. Bu şəkildə formalaşdırmağımızın səbəbi odur ki, bugün sizinlə mən özümü necə motivə edirəm, öz hekayəm haqqında danışacağam. Belə ki, son zamanlar tələbələrimin məndən ən çox soruşduğu suallardan biri və ya şikayət bu idi ki, motivasiya tapa bilmirəm, özümü motivə edə bilmirəm və s. Əslində təbii ki, bunun bir çox səbəbləri var, bilirik. Hal-hazırda sosial media, bizim aldığımız yalançı dopamin və s. bizi elə bir hala gətirir ki, biz elə hər dəqiqə motivasiya tapıb özümüzü daha yaxşı hiss edə bilmirik, çünki daha çoxunu axtarırıq. Amma bugün biz səbəblərdən yox, həll yolundan danışırıq və videoda çox uzun bədii danışmağa niyyətim yoxdur. Mən sadəcə oturdum, bu sualı necə cavablandıra bilərəm deyə öz punktlarımı çıxartdım və sizinlə öz hekayəmi bölüşürəm ki, mən özümü necə motivə edirəm. Motivasiyamın az olduğunu hiss etdiyim günlərdə ən çox etdiyim şeylərdən biri mənə motivasiya verən insanları izləmək və oxumaqdır. İstər YouTube-da, istər Instagram-da müəyyən insanlar var ki, biz onları izləyirik və onların videoları, onların danışdıqları, yazdıqları bizə motivasiya verir. Mən nə vaxt hiss eləsəm ki, motivasiyam azdır, dərhal YouTube-da və ya Instagram-da həmin adamların səhifəsinə girir və başlayıram onların videolarını izləməyə, dediklərini dinləməyə. Və ya bu kitablar da ola bilər. Müəyyən kitablar var ki, doğrudan da onları oxuyandan sonra bizim motivasiyamız çox artır. Bu bir neçə kitab ola bilər, hətta daha çox kitab olar və ya ümumiyyətlə motivasiya və şəxsi inkişaf kitablarının hər biri sizi motivə eləyə bilər. Buna görə də mən dediyim kimi, nə vaxt motivasiyamın az olduğunu hiss eləsəm, ya həmin şəxsləri, yəni mənə motivasiya verən şəxslərin videolarını izləyirəm, yazdıqlarını oxuyuram və ya motivasiya və şəxsi inkişafla bağlı kitablar oxuyuram. Bəlkə də doğrudan da həmin videolar və kitablar köpük effekti yaradır. Yəni bizi qısa müddətdə motivasiya eləyir, amma ən azından qısa müddət üçün bunun həll yolu olduğunu düşünürəm. İkinci sizə tövsiyə edəcəyim məsələ, hansı ki, bununla bağlı tələbələrlə görüşlərdə də ətraflı danışmışdıq, məqsədlərini görünən eləmək, yəni aydın eləməkdir. Belə ki, bizim o vaxt motivasiyamız az olur ki, biz hiss edirik ki, müəyyən bir şey etmək bizim üçün faydalıdır, amma onun bizə verəcəyi mükafatı konkret bir mənzərə olaraq qarşımızda görmürük. Bir şey unutmamalıyıq ki, bizim beyinlərimiz bioloji olaraq mükafat mexanizmi ilə işləyir. Yəni biz dərhal mükafatını ala biləcəyimiz şeyləri eləməyə daha həvəsliyik və motivasiyamız yüksəkdir. Misal üçün, əgər söhbət cips yeməkdən gedirsə deyək, cips yeməyin uzun müddətdə sizin üçün çox zərərli olacağını bilirsiniz. Amma həmin an dərhal alacağınız bir mükafat var ortada. Ləzzət, dad. Ona görə də biz uzun müddətli periodda bizə verəcəyi zərərləri tamamilə belə deyim beynimiz ignor edir və onun əvəzində qısa müddətdə alacağımız həmin dad mükafatına fokuslanıb yenə də cips yeməyə davam edirik. Buna görə də əgər müəyyən bir işlə bağlı özünüzü motivə eləmək istəyirsinizsə, bu işin sizə nə gətirəcəyini gözünüzün önünə konkret şəkildə gətirin. Misal üçün deyək ki, ingilis dil öyrənmək istəyirsiniz, amma yaxın vədədə bunun sizə vəd edəcəyi belə deyim bir mükafat yoxdur. O zaman bunu özünüz üçün konkretləşdirin. Mən 6 ay ərzində ingilis dili öyrənsəm, Erasmusdakı bu layihədə iştirak edə biləcəm və xaricə çıxıb beynəlxalq bir layihədə iştirak təcrübəm və səyahət təcrübəm olacaq. Artıq konkretləşdi. Artıq sizi buna tətikləyən, sizi buna vadar edən bir mükafat görünür qarşıda. Mən həmişə IELTS tələbələrimə deyirəm ki, IELTS çox çətin bir perioddur və bu periodda motivasiyadan düşmək çox asandır. Həmişə bunu vurğulayıram ki, əgər kiminsə məcburiyyəti yoxdursa IELTS almaq üçün ki, 3 ay ərzində onun deadline var, müraciət etməlidir. O zaman çox hallarda həmin tələbələr yarımçıq saxlayır. Niyə? Çünki qarşıda konkret görünən bir mənzərə yoxdur, mükafat yoxdur. Buna görə də özünüzü motivə etmək üçün sizə tövsiyə edə biləcəyim şeylərin başında onun edəcəyiniz şeyin sizə vəd etdiyi mükafatı və ya hədəfinizi çatmaq istədiyiniz hədəfinizi konkret vizuallaşdırmaq və ümumiyyətlə konkretləşdirməkdir.
Üçüncü haqqında danışacağım məsələ isə nə qədər qəribə səslənsə də istirahət olacaq. Çünki bəzən özümüzü belə deyim, motivasiyasız hiss etdiyimiz anların həqiqətən də bir səbəbi var. Biz özümüzü nə qədər çox yorsaq, bədənimiz özü üçün istirahət götürməyə bir o qədər meylli olur. Ona görə də bəzən iş və ya dərs yükünün sizi həddən artıq yüklədiyini, buna overload, overwhelming deyirik. Yəni sizi həddən artıq yükləyib, belə deyim, o yükün altında artıq əzildiyinizi hiss elədiyiniz anlarda istirahət götürmək mütləqdir. Mən həmişə deyirəm ki, nə qədər çox istirahət elədimsə, bir o qədər məhsuldar işlədim. Çünki doğrudan da istirahətdən sonra artıq beynimiz bu işdən, dərsdən biraz uzaqlaşmış olduğuna görə qaydanda hər şey bizim üçün daha yeni olur və bizim bu şeyləri eləmək üçün daha böyük həvəsimiz olur. Buna görə bəzən ümumiyyətlə biz fikirləşirik ki, bu an mən istirahət götürə bilmərəm, iş batar, dərslər batar və s. Amma sizə bir sir verim ki, heç nə batmır əslində. Çünki heç vaxt bu halda istirahət götürə bilmərəm dediyimiz günlərin birində biz sağlamlığımızla bağlı müəyyən bir problem yaşasaq, dərhal istirahət götürməyə məcbur oluruq və görürük ki, əslində iş batmadı və biz batmadıq. Buna görə də bədənini dinləmək, zehnini müşahidə eləmək çox vacibdir. Əgər bir işlə bağlı özünüzü heç cür həvəsləndirə bilmirsinizsə, heç cür motivasiya tapa bilmirsinizsə, bu deməkdir ki, bəzən bədənimizin və ya zehnimizin istirahətə ehtiyacı ola bilər. Həmin istirahətdən sonra isə yeni bir enerji ilə həmin işi görmək üçün daha böyük həvəslə qayıda bilərsiniz. Dördüncü haqqında danışacağım məsələ və sonuncu haqqında danışacağım məsələ biraz birinciyə oxşayır əslində. Burada söhbət gedirdi şəxsi inkişaf kitablarına. Birinci punktda bunu müəyyən qədər vurğulasam da, burada biraz açmaq istəyirəm. Çünki bəzən biz şəxsi inkişaf kitablarının gücünü, türklərin bir sözü var, küçümsəyirik. Yəni buna olduğundan daha aşağı dəyər veririk. Çünki çox yayılıb. Çox yayılan hər şey bir müddət sonra artıq bizi özündən uzaqlaşdırmağa başlayır və fikirləşirik ki, hər yer şəxsi inkişaf kitablarında hamısı eyni fikirləri vurğulayırlar, həvəsdən düşmə davam elə və s. Bir yerdən sonra bunlar bizi yorur. Amma qısa müddətli də olsa, şəxsi inkişaf kitablarının bizə verdiyi motivasiya müzakirəyə açıq belə deyil məncə. Buna görə də çalışın ki, həyatınızın müəyyən dönəmlərində, müəyyən fasilələrlə də olsa, mütləq şəxsi inkişaf kitablarına yer verəsiniz. Təbii ki, həmişə üçün keçərli deyil. Siz ümumiyyətlə bu janrı sevməyə də bilərsiniz. Yəni deyə bilərsiniz ki, məsələn, mən ancaq detektiv oxumağı xoşlayıram, mən ancaq romanlar oxumağı xoşlayıram və ya mən ancaq real hekayələr oxumağı xoşlayıram. Amma yenə də mənim sizə tövsiyəm olacaq ki, nə qədər o, necə deyirlər, klişe belə olsa, nə qədər təkrarlanan fikirlərdən ibarət olsa belə, bu fikirlər əslində doğruluq payı olduğu üçün bu qədər təkrarlanır. Və əminəm ki, sevməsəz belə, ən az 2 ay, 3 aydan bir müddətdə bir motivasiya kitabı oxumaq və ya şəxsi inkişaf kitabı oxumaq sizə təsəvvür etdiyinizdən daha çox şey qatacaq. Həm həmin an üçün motivasiyanızı artıracaq, həm də həyatınıza bəlkə də ömür boyu buraxmayacağınız yeni alışqanlıqlar əlavə eləyəcək. Belə, bu qısa videoda çalışdım sizinlə motivasiyadan düşdüyüm anlarda özümü necə motivə etdiyimi bölüşüm və ümid edirəm ki, siz də bunlardan hər hansı birini tətbiq eləyərək müəyyən bir işinizi görərkən daha həvəslə yanaşacaq və daha uğurlu nəticələr əldə edəcəksiniz. Bu videom həm tələbələrə, həm də tələbə olmayan, özü müəyyən proyektlər, işlər həyata keçirmək istəyən hər bir insana aiddir əslində. Uğurlar, görüşərik.